Yaxın müddətdə Sumqayıt şəhər 53-cü məhəllədə kənd təsərrüfatı məhsullarının satışı mərkəzi istifadəyə veriləcək. Hazırda işlər davam etdirilir. İşlər bitdikdən sonra 2 hektar ərazidə yaradılan mərkəzdə ətraf rayonlardan olan 700 nəfərə yaxın sahibkar öz kənd təsərrüfatı məhsullarını sata biləcək. Bildirək ki, əvvəl baxımsız vəziyyətdə olan əraziyə 600 maşından çox torpaq daşınaraq abadlıq işləri aparılıb. Satış mərkəzi hasara alınıb. Elvin Qudratov, Şəmsdan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.